Realdasız, futbolcu Azərbaycan Millisi UEFA Millətlər Liqasında növbəti oyununu keçirib. C Liqasında mübarizə aparan komandamız 3-cü qrupun 4-cü turu çərçivəsində Belarus kollektivini qəbul edir. Görüş Dalğa Arenada reallaşır. Xatırladaq ki, ilk dövrədə seçməmiz Belarusla Serbiyada keçirilən səfər maçında qolsuz bərabərə qalmışdı. Bununla da bugün futbolçularımız ilk qələbələrini qazanmaq istəyirlər, həm də ilk qollarını vurmaq istəyirlər. Belə ki, Cəni Debiazinin rəhbərliyi etdiyi millimiz cari futbol ilində keçirdiyi 3 oyunun heç birində fərqlənə bilməyib. İlk oyunda səfərdə Qazaxıstana 0-2 hesabı ilə uduzan komandamız, bayaq qeyd etdiyim kimi, Serbiyada keçirilən Belarusla görüşdə qolsuz bərabərə qalmışdı, 0-0. Üçüncü turda isə futbolçularımız Bakıda yenə Dalğa Arenada təşkil olunan görüşdə Slovakiya 0-1 hesabı ilə uduzmuşdu. Komandamız bugünkü oyuna, 4-cü turun oyununa bu heyətlə çıxıb. Qapıda 12 nömrə ilə Şahrüdin Məhəmmədəliyev çərçivəmizin toxunulmazlığını təmin etməlidir. Meydan oyunçular 4 nömrədə Bəhlul Mustafazadə, 15 nömrə Bədab Hüseynov, bundan başqa Cəlal Hüseynov, Abbas Hüseynov, Azər Salahlı, Ez İsrafilov, Richard Almeida, Emin Mahmudov komandamızın kapitanıdır. Qeyd edim ki, Emin Mahmudov, Renat Dadaşov və Ramil Şeydayev meydanda daxil olub. Ehtiyat oyunçular skamyasında isə Emil Balayev, Səlahət Ağayev, Qara Qarayev, Maksim Medvedev, Coşkun Diniyev, Namik Ələskərov, Mahir Əmrəli, Dimitri Nazarov, Tural Bayramov, Anton Krivarçuk, Anatoli Nuriyev və Aleksey İsayev hər an meydana daxil olub, oyunun müqəddəratını həll etməyə, dəyişməyə hazırdılar. Qeyd edim ki, 3 turdan sonra millimiz aksivindəki bir xalla sonuncu pilədə qərarlaşıb və hələ ki 3 top buraxan futbolçularımız fərqlənməyiblər. Qrupa isə 7 xalla Qazaxıstan millisi başçılıq eləyir. 6 xala malik Slovakiya 2-ci, 3 oyuna 2 xal hasil edən Belarus isə 3-cüdür. Biz ümid edirik ki, millimiz nəhayət 4-cü turda ilk qolunu vurub və ilk qələbəsini qazanıb azərkeşlərini sevindirəcək. Bizim çatdıracaqlarımız bu qədər. Realda qalın.